Sair bayramı her gün sizinle. Şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olan. Dünya deve diyeceğim sözü. Koşul bize ben şahit olursun. Her ekstresi burada seslenen. Tam samimiydi bizim sohbetler.
Gəlmiş, mən tamaşaçılarımızla bir salamlaşım. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Xoş gördük hər birinizi. Yenə gəldik Dünya Televiziyasının efirinə 2 saat ərzində evinizdə, ailənizdə qonaq olmaq üçün. Əvvəla, mən buradan səslənirəm hörmətli tamaşaçılarımıza. Yəni, evində övlad böyüdən, övladının gələcəyini düşünən hörmətli tamaşaçılarımıza. Onlar bugün daha çox ekran qarşısına əyləşsinlər. Çünki bugün onlara deyəcəklərimiz olacaq. Mövzumuz deyirə bugün ki, uşaqlarımızın gələcəyinə bağlıdır. Amma başlayar-başlamaz təşəkkürlərimi etmək istəyirəm. Əvvəla geyimimə görə təşəkkürümü bildirəcəm Zozan kişi geyimlərinə. Hörmətli bəylərimiz, buyurun Zozana. Artıq yaz kolleksiyası Zozanda. 050 055 051 302 17 17 əlaqə telefonlarıdır Zozan kişi geyimlərinin. Saç düzümmə görə telefon nömrələrini təqdim edək, Orxan. Mən art studiyada çalışan usta Miriyə təşəkkür edəcəm. O da çalışır masazırda, Qurtuluş 93 yaşayış kompleksində, art salonda. Təşəkkürlər Miriyə. Hal-hazırda siz bizim proqramımıza baxırsınız. NS Təmizlik Dünyasının, Patron Tumlarının, Qarabağ Cehizlik Aləminin, Silk Plasterin, Marbuk Divar Kağızlarının, Avesto Qrupun, Milana Hospitalın, o cümlədən aleksirlasyonlarının sponsorluğu ilə proqramımızı izləyirsiniz. Bu 2 saat ərzində proqramımız sizə təqdim olunur. Bugün qonaqlarımız, deməli 8 yaşlarını məhz bugün bizim studiyamızda qeyd edən Tate İdman klubunun, yəni Tate İdman, Kidbox İdman növüdür də bu. Həmin bax, o uşaqlar da buradadırlar, bir qrup uşaqlar buradadırlar. Mənə dedilər, hamısı gəlməlidirlər. Dedim, yox, nəzərə alın ki, ən fəal uşaqlar gəlsinlər və o fəallar da gəldilər, iştirak elədilər proqramımıza. Uşaqlar, xoş gəlmişsiniz. Yaxşısınız? Danışacağım birazdan sizdən. Və elə həmin Tate İdman Kidbox klubunun deməli məşqçisi Elnur Piriyev buradadır. Bu uşaqlarımızın belə deyək də müəllimləri, məşqçiləri Elnur Piriyev buradadır. Elnur bəyin yanında bizim hörmətli jurnalistimiz, gözəl xanım, dostumuz Rəsmiyyə xanım buradadır. Nəğməli qonağımız, sevimlimiz, inanın ki, o da dostumuzdur. Vaqif Şixəliyev bu günləri studiyamızda qonaqda. Və mən bu arada əsəmlərimi söyləyim ki, deməli, həftə boyu, həftəna qədər burada aylardan bəri görmədiyiniz insanlarla sizi görüşdürəcəm və hamısı ansambulları ilə qonaq olacaqlar. Başqa bir əhval ruhiyyə olacaq, belə olacaq, elə olacaq, amma həftənin sonuna qədər hər gün bizə 12-dən 2-yə izləyin. Buyurun, əz qonaqlarımız, tamaşaçılarımızla bir hal əhval tutun, ondan sonra mən uşaqlarımızdan söhbətləşim. Hər kəsi salamlayıram, yenə bu doğma kanalda. Bəli. Sizi və sizin kollektivi görməyə çox şadam. Təşəkkürlər Rəsmiyyə xanım. Aqif, necəsən? Çox sağ ol, Samir. Yaxşısan? Mən də Dünya Televiziya tamaşaçılarını salamlayıram. Mikrofonu sən yandır. Yanır indi. Mən də salamlayıram Dünya Televiziyası tamaşaçılarını. Hər vaxtınız xeyirli olsun. Çox gözəl bir günə dəvət almışam, Samir qardaşım, çox sağ ol, təşəkkür edirəm dəvətə görə, var olasız. Bizim balaca idmançılara da uğurlar arzulayıram, Allah saxlasın, maşallah, səsləri dünya arenalarından gəlsin, inşallah, maşallah. Əlbə, necəsiniz? Çox sağ olun. Yaxşısınız. Mən də bütün Dünya TV izləyicilərinin hər kəsi salamlayıram və bütün kickbox ailəsini buradan salamlayıram, salamı çatdırıram. Nur, neçə ildir yara? 8 ildir, hə? Bəli, bizim klub 8 ildir fəaliyyət göstərir. Klubun təməlini mənim məşqçim olan Eyşən Əlirzəyev, yəni klubun təməlini Eyşən müəllim qurmuşdu. Nailiyyətlərimiz olub, yəni Eyşən müəllimlə birgə. Artıq çalışmır Eyşən müəllim sizdə? Xeyr, Eyşən müəllim hal-hazırda bugünkü bizlə çalışmır, amma yəni mən də adı üstündədir, haqqı var üstündədir. Bəli, üstündədir ki, yəni bizim üstümüzdə əziyyəti olub. Yəni, həqiqətən Eyşən müəllimin dövründə də klubumuz yaxşı nəticələr verib, Respublika çempionatlarında yaxşı nəticələrimiz olub, beynəlxalq turnirlərdə nəticələrimiz olub. Yəni, 3 qat Respublika çempionlarımız olub, Vüqar Əliyev, Qabil Səfərov,
Fərrux Məmmədov belə idmançılarımız olub. Yəni bu iki gün klub hardasa deyək ki, 1 il 2 il fəaliyyətini dayandırdı. Təzədən son 2 ildir sildi. Yenidən başlayıb klub fəaliyyətinə. Yəni yalnız balaca xırda idmançılar, gənclər, yeniyetmələr, uşaqlardan istəyirik, yəni təzədən sıfırdan başlayaq. Öz çalışırıq yenə başlayaq biz idmançılarımızı yenə öz sözümüzü deyək. Yəni bu idmanda İnşallah ki deyəcəksiniz. Nəticələrimizi verək Allahın izniylə. Tamam, Turan sənsən. Hədir, bəxtanım baxıram ki, görüm hansını onu xışadım. Çünki Turan mənim həkimin oğludur, həm də bizim doğrudan gözəl bir həkimimiz var, stomatologumuz, Eldəniz doktor. Evladıdır. Bəxtanım baxıram ki, Rəsmi xanım, görüm hansı oxşur. Biraz o balacanı oxşatdım. Sonra dəqiq gözlərinə baxandan sonra bir dəqiq əmin oldum ki, budur. Amma ilk dəfə daha görürəm. Yəni belə görməmişəm. Deməli sən Turan, neçə yaşın var Turan? 12 yaşım var. 12 yaşım var. Eşitmişəm 2 dənə medalım var. Aha, amma bir görsən hamısını bilməyi bir-bir öyrənmişəm. Yanaqlarından girməyindən doktora oxşur. Sən adın nədir? Məhəmməd Həsən? Hə? Pərviz mənim adım. Hə, Əliyev Pərviz. Əliyev Pərviz. Sənin neçə yaşın var? 13 yaşım var. Deməli eyni yaşdasınız, hə Turan? Bəli. Eyni ildəyik, amma biraz bir ay böyük məndən. Bir ay böyük. Amma sən böyük görsən sən. Bu cıpıl da sizdən yaşdı? Asif, 11 yaşım var. Sən niyə belə cıpıl qalmışsan bəs? Qoy gəlin yanıma görüm. Sən yaxşı baxmayıblar evdə. Belə cıpıl qalmışsan yoxsa Asif? Bircə sən yemirsən evdə. Çəkibi saxlayırsan? Bəli. Yemirsən evdə. Səhər tezdən neçədən yumurta yeyirsən? Yumurta yemirəm. Nə yeyirsən? Bax, nə yeyirsən? Bir dənə yeyirəm. Bəs bəxtirdən yemirəm. Arada Arada bir dənə yumurta, sonra bir dənə sasika da olar hərdən Yox. Birdən. Yağ çörək necə? Pendir. Nehrə yağından pendir. Aa, yo, sən pis yaşamırsan, sən yaşayışdın. Hə, bu cüpulun adı nədir? Tanış olaq. Hə, sənin adı nədir? İbrahim Ad Cəfər Sadiq. Cəfər Sadiq? Bə. Cəfər Sadiq. İki adım var. Bə. Birləşdiriblər valideynlərin iki adını bir yerə qoyublar. Razısınız uşaqlar ümumiyyətcən, Turan, bax, gəlim sənin yanına. Razısınız məşqçinizdən, ümumiyyətcən komandavızdan, klubuvuzdan belə razısınız? Bəli, razıyıq. Məşqlərimiz də Emir müəllim sayəsində yaxşı gedir. Nəticələrimiz də olur. Məsəl üçün, bu Sumqayıt yarışı oldu, orada çox nəticə verdik. Görürəm nəticələrimizi. Mikrofonu saxla. Mən soruşduqca sən mənə dinən. Bax, elə birinci Turanın. Neçə diplomu var Turan? Bunları niyə ramkalara salmayıblar? Yoxsa salmışdınız, bura gələnə çıxartdınız? Salmışdınız. Hə, bax, bu hansıdır? İsmailov Turan, Abşeron rayon, Xırdalan şəhərində 20 yanvar şəhidlərinin xatirəsinə həsr olunmuş klublar arası turnirdə yüksək bacarıq göstərərək 2005-2006-cı təvəllüdlər arasında yəni yer tutmuşsan. Sonra İsmailov Turan yenə ümumi lider Heydər Əliyevin xatirəsinə həsr olunmuş General Məhəmməd Əsədov adına Zəngilan İdman Klubunun kickboxing üzrə açıq birinciliyi çempionatında 2005-2007-cilərdə maşallah. Sonra İbrahimov Cəfər Sadiqindir, hə bu da? Bu da Cəfər Sadiqin diplomlarıdır. Bu da elə həmin Turanla eyni olub. Sonra barıdım. Suraxanı rayonunda. Bu kiminkidir? Cəfər Sadiq. Sənin? Maşallah, Cəfər Sadiq. Yox. Nehrə yağın düzəlib sən verirlər. Nehrə yağın sən. Nehrə yağın sən yiyirsən, düzəlirsən. Neynisən Marqarini yeyib? İbrahimov, Cəfər Sadiq, hamısı sənin diplomlarında. Uşaqlar, gələcəkdə davam etdirmək istəyirsiniz peşəvizi? Mən davam etdirmək istəyirəm. Davam etdirmək istəyirsən? İnşallah yaxşı olar. Çox sağ ol. Həcan yoxdur? Yoxdur. Yoxdur. Amma gələndə vardır biraz, hə? Buyur. Orta məktəbindən idman bir-birinə mani olmurlar ki? Xeyr, mani olmur. Hər birinin öz vaxtı var. Daha çox hansına vaxt ayırırsan? İdmana. İdmana? Bəh. Yəni, qarşıva qoymuşsan ki, idmançı olacağım, bəh. Hə? Nehrə yağı?
Orta məktəb qiymətləri necədir? Mən əlatıyam. Dəqiq. Bax, bu dəqiq canlı yayma müəllimə zəng vuracaq, ha? Nömrəsini deyim. Müəllimənin nömrəsini birbaşa canlı yayında. Tabii müəlliməni xoşbəxt eləyərsən de sən. Sən həmə gir məktəbdən dahi qoyarlar qırağa. Müəllimənin nömrəsini. Bilmək olmaz, bəlkə də müəllimələrimiz zəng vurmaq istəsələr, Orxan, telefonlarımızı zəhmət olmasa aktiv eləyək. 018, yox, 640, təzən dinən. 018 64 8 08 47 əlaqə nömrəmiz budur. Hə, orta metro yaxşıdır da deyəsən hər şey. 5 alsan? Hə. 4-ün yoxdur. Xeyr. Turan səndə necədir? Onda yaxşı, yaxşı gedir. Arada bir də yaxşı getmir. Uşaqlar, darıxmayın, burada gedim orada. İndi bax, o böyüklərin dediyinə siz burada diqqətlə qulaq asın. Bəli, əziz tamaşaçılarımız, davam edirik biz. Uşaq mövzumuz belədir. Ümumiyyətlə, uşaqlarımızın, Vaqif, sən də atasan da, neçə uşağın var, 4? Yox. 2, 4, haradan? Hə, 2 övladın var. Elə bilim, gün o gün Allah olsun, 4 olsun. Allah bütün evladları, uşaqları qorusun. Amin. Bəzən, ümumiyyətlə, uşaqları, bəzən valideynlər uşaq yaşından istiqamətləndirirlər. Bu bir halda yaxşıdır, bir halda da pisdir. Bu mənim düşüncəmdə, mənim fikrimdə. Çünki uşaq da hələ bilmir gələcəkdə hansı peşiyə, hansı ixtisasa sahiblənəcək. Ümumiyyətlə, gələcək ona hansı sürprizlərlə qarşısına çıxacaq. Biz valideyn məcbur edirik ki, sən mütləq gedib rəssamlıqda oxumalısan, məsəl üçün rəssam olmalısan. Və yaxud deyirik ki, sən aparam, qoyuram rəqsə. O da etiraz eləmir. Çünki valideyn nə deyirsə, razılaşır. Amma böyüyəndən sonra deyir Aydan, mən kəşkə, məsəl üçün, getməzdim rəqsə və yaxud kəşkə idmana getməzdim. Bu kaşkıları deyən uşaqlarımız çox olurlar, çaşbaş qalırlar. Siz necə fikirləşirsiniz? Siz mi istiqamətləndirəcəksiniz övladları, yoxsa bu istiqamətləndirən insanlara sözünüz, münasibətiniz necədir? Doğrudan birisi necədir? Yəni, uşaq ki, əgər 6-7 yaşından bir sənətə qoyursansa, bir idmana qoyursansa, əgər doğrudan da onun ona çox böyük həvəsi varsa, onu istəyərəkdənsə, o sənətin dalıca gedirsə, gələcəkdə də öz peşəsini seçir. Amma elə bir adam var ki, gəlir neçə illər bir sənətdə olur, götürə idmandan. Gəlir, məktəbi qutarır 11-ci sinifdə, eyni vaxtda da dərslərini də oxuyur, institutda hazırlaşır, başqa bir səbkidə gedir, yolunu dəyişir, başqa bir peşənin sahibi olur. O qədər elə olub ki, məndən Bülbül Ana Musiqi Məktəbində oxuyan uşaqlar olub, gözəl musiqiçilər olub, respublikalar laureatları. Gəlib, biz məktəbi qutaranda Bülbül Ana Musiqi Məktəbini görmüşəm ki, başqa-başqa sahələrə yönəliblər. Yəni fikirlərini deyir, amma çox gözəl musiqiçilər olublar. Ola bilir, başqa gözəl səsdən istəmir oxumaq, müğənni olmaq istəmir. Söhbət səsdən getmir. Tar çalan var, piyano çalan var, kamança. Yəni, dəyişiblər yollarını ki, görməyiblər özlərini axıra kimi. Amma mən soruşuram arada, deyək ki, peşman da deyilik. Yəni ki, öz peşəmizdən də çox məmnunuq. Nə yaxşı ki, biz başqa peşəni seçik. Amma hobbi kimi evdə otururlar, yenə də uşaqlıqlarını yadına salırlar, kamança çalırlar, piyano çalırlar. Bunun nəyə pisdir ki? Lazım olanda istifadə edir. Məsələn, mənim bir adını çəkmirəm. Komandirim var idi. İndi çox yüksək rütbəli bir insandır. Bizim vətənimizin keşiyində layiqli xidmət görsədən çox yüksək rütbəli bir şəxsdir. Adını çəkmirəm. Mən bir günləri onların evində qonaq oldum və gördüm ki, o qədər gözəl tar çalır ki, təsəvvürümə gətirə bilməzdim ki, komandir, bu cür zəhəmli, belə zabitəli insan necə belə sən belə tar çalırmış, özə tarı ilə qucağını sıxıb ki, sinəsinə, elə bir bala o qədər sevirmiş tarı. Həyat da başqa yola aparıb çıxardım onu və bugün də peşman deyil. Hal-hazırda çalışdığı sahədə də müəyyən uğurların qazanıb. O qədər jurnalistlərimiz var ki, jurnalist deyirlər, hə, Dəsmiyyə xanım? Hə, yəni, bu hər sahədə belə deyil. Keçən dəfə Spesik telekanalında Vaqif Şıxalinlə bir yerdə idi, elə yerimdəyəm verilişində. Çingiz Bəlik, hörmətli axtarım. Salamlayıram Çin Hanı da, ürəyimiz də bizim. Yəni, orada da belə bir mövzu var idi ki, kim yerindədir, kim yerində deyil. Elə bir sahələr var ki, yəni, elə bayaq dediniz, stomatolog. Hələ əlinə alət alıb,
texniki. Kiminsə yanında dayanıb, bəli, iki dənə nəsə görürübsə, cəmaatı şikəst edirlər, cəmaatın dişlərini nə günə qoyurlar. Hər bir sahədədir. Bəli, jurnalistəm deyə. Bəli, qəzetdə çalışmayıb, heç bilmir ki, qəzet siz nə məktəbdir, qəzet bilirsiniz nədir. Nə deyim sizə, böyük bir məktəbdir. Bilmir müxbirlik nədir, nə deyilərə jurnalistəm, nə jurnalistsən sən, nəyi bilirsən, nə yazmışsan, nə, hansı müsahibə götürmüşsən, harada sənin adın gedib. Yəni ki, hər bir sahədə var. Yəni, bir... jurnalistika bilmir ki, jurnalistika, məsələn, mən jurnalist deyiləm. Əlbəttə jurnalist deyiləm, bizim jurnalistlərimiz var, mən yalandan deyim ki, mən jurnalistəm. Televiziyalarda çalışan aparıcılarımızın əksəriyyəti jurnalist deyil. Mən bilirəm ki, mən, məsəl üçün, aktyoram. İşim peşəm aktyordur. Mən bunun təhsilini almışam 5 ilincə sənət universitetində, 4 il mədəni maarif texnikumunda. Mən yalanını durum deyim ki, mən jurnalistəm. Jurnalist deyiləm mən. O cümlədən də bizim başqa aparıcılarımız. Amma mən heç özümə jurnalist demirəm. Bəzən jurnalist deyirəm, vallahi müəllim, mən jurnalist deyiləm. İndi bir də görsən, harasa gedirsən, o idarə, məsələyə, məmurlar deyir ki, deyirəm ki, mən jurnalist, mən aparıcıyam. Şovmenəm, aparıcıyam. Mən jurnalist deyiləm. Jurnalist işi başqa işdir. Efirlərdə bəzən aparıcılar az qalırlar prokurorların da vəkillərinin işlərini görsünlər. Siz baxırsınız, mən dəhşətə gəlirəm. Bir insanın üstünə, yəni bu insan hələ günahı bunun tam ortaya qoyulmayıb. Elə ittihamlar yağdırırlar o insana. Sanki mən efirdən elə baxıram, mənə dəhşətə gəlirəm, valla. İnsanın hələ cinayət işi açılmayıb, bilinmir, bu günahkardır, günahkardır. Yəni onun üstünə elə bir şığırlar ki, nə bilim valla, deyirsən ki, buna bu səlahiyyətləri kim verib? İnsan hər kəs öz yerini bilsə və hər kəs öz bildiyi peşənin ardınca geçsə, çox gözəl. Mən inandırıram, səhərdən bu uşaqlara baxıram. Vallahi mən sizə deyim ki, bunlar gələcəyin üçün. Görsün, nə sərbəst danışırlar, nə sərbəst. Çünki bunlar işlərini bilən uşaqlar. İdmanın sevib və gələcəkdə də bu yolu davam edəcəklər bunlar. Başda məşqləri olmaqla bu uşaqlara uğurlar arzam, Allah qoysa. Gözəl şərait yaradır. Dövlətimiz də, prezidentimiz də. Görün, nə gözəl. Bax, bu idmanla məşğul olan insanlar başqa yolu seçə bilər sizcə. Bax, indi tutaq da, o qədər pis yollara əl atan uşaqlar var ki, bax, küçələrdə səfili eləyirlər, narkomaniyaya qoşulurlar, bir çox işlər görürlər də, sağlam bədəndə sağlam ruh olar. Bu uşaqların gələcək, bax, ona görə də uşaqları cəlb eləmək lazımdır, elə bir şeylər yaratmaq lazımdır ki, uşaqlar gənc yaşlarına, məktəbdən yönəldilsin idman klublarına, idman cəmiyyətlərinə. Elnur. Bax, nə qədər hal-hazırda, belə deyək də, klubda uşaqlar var? Bizim klub elə bir ki, mən bayaq sizə dedim, bu fasilədən sonra artıq 3 ildir təzdən yenə dayanmışdı. Bəli, dayanmışdı bir balaca. 2 il yarım, 3 ildir elə bir ki, təzdən yenə fəaliyyətə başladıq. Haradasa demək olar ki, bizim klubda bugünkü gün 60 nəfərdən çox uşaqlar var. Yəni, tək məşqçisən sən orada. Nə gözəl. Yalnız tək məşqçisi bəl. İçində təsadüf uşaqlar var, Elnur. Məsələn, bunlar ümumiyyətcə, bilirsən ki, valideynlərin təkidi ilə, məcburiyyəti ilə bunlar gəliblər. Məcburiyyətlə hələ ki, gələn uşaq var. Arada meyvə də yeyir. Məcburiyyətlə gələn uşaq hələ ki, yoxdur. Çünki, belə deyim də, bu bizim həqiqətən kluba, bizim idmana gələn uşaq, yəni, ola bilər bəlkə birinci dəfə valideyn onu məcbur edib ki, gedək mən səni yazdırım, bu idmanla məşğul ol, kickbox idmanla məşğul ol. Uşağın bəlkə həvəsi olmayıbsa, birinci dəfə gəlib gedib zala, o bir-iki məşqdən sonra artıq da örgəşib. Yəni, ondan sonra, bəli, evdə məsəl üçün belə deyək də, məşq vaxtı yaxınlaşır, uşaq olsa yaxınlaşır ki, valideynə ki, yəni, bizim məşqimizin vaxtına az qalır, mənə var, mən gedim məşq. Yəni, uşağa məşqi ümumiyyətlə sevdirmək lazımdır. Uşağına, bizdə düzdür. Əşlər uşaqlar elə ən böyük, yəni tələbələrimiz elə Turandır, Pərvizdir. Yəni böyük uşaqların bizim klubda hələ ki məşq olunmur. Yalnız uşaqlar, balacalar ki bu idmanı çatdıraq uşaqlara. Bugünkü gün məsəl üçün bəzi valideynlər gəlir uşağa gətirir ki, deyir ki, bu uşağım idmançı olmasa belə ən azından özünü müdafiə elə eləyə bilsin. Amma belə göstərəndə bu ən azından elə bu ən çoxudur. Uşaq elə yəni özünü müdafiə eləmək elə ən birinci bacarmalıdır. Uşaq sağlam olmalıdır. Yəni bu lap deyək ki, heç bir yaşda nəticə vermədi, nailiyyət qazana bilmədi, amma həyatla mübarizədir bu da. İdman da həyatla mübarizədir. Lazımdır, yəni ən azından özünü
kimləsə müdafiə eləməyi bacarmalısan. Belə, niçə açmırsınız? Bu tür meyvə. Bax, ərik nübar eləmişdiniz. Qoy uşaqlara nübar verin, Nərman. Nübar elə. Eləməmişdin. Niyə? Çıxarlar ya, amma ərik yox. Əriyələ çıxan vaxt öyrdü axı, mən gördüm. Ərik çıxıb da. Aa, indi havalar istidir, bir dəqiqə ərik soğulub, deyir ərik çıxan. Mən baxaram indi onu dadına. Dadına bax. Doğrudan, nübar eləyirik, ya biz. Çox sağ ol, Samir. Gözəl bizi. Mövsüm meyvələrinə. Çiləyimiz orada, meyvələrimiz. Dəvət eləmişsin. Pür rəngi xoruz quyruğu çayımız orada. Yayda üç adam ürəyə yemək istəmir. Valla. Düzdür. Samir, izləyirəm verilişi. Doğrudan da sən yeniliklərə əl atırsan. Bayaq sən orada da dedin. Bəli. Burada oturursan, mən Instagramda efirdən baxıram. Elə bilirdim, hansısa bir restorandır. Doğrudan da çox gözəl. Doğrudan? Valla. O günlər Cavir Abdullayev də deyir mənə. Çox gözəl afarmliyindir. Mən istəmirəm də gələn qonaqlarımız buradan ac getsinlər. İstəyirəm ki, gələndə, baxma, yol gedirlər, çıxıb buradan toya gedirlər. Bax, buradan çıxıb ara gedəsən. Gedəcəm Bakıya. Bu nəyə? İşin var yoxsa evə? Yox, Bakıya gedəcəm də, yəni ki, əlbəttə mən işimi hər gün mən Bakıdayam. İşlərim var da. Əlbəttə ki, işlərim var. Hamımız Bakıya gedəcəyik, yəni iş dalınca gedəsən. Bilirəm, əlbəttə ki. Aha. Demək istəyirəm ki, yəni evə bir də görsən, iştahınızdan gitsiniz, nə yaxşı, Samir, sağ ol, orada nə yaxşı bir şeylər atışdırdım. Bax, ona görə biz bunu eləmişik ki... O yaxşı fikirdən, düz eləmişsən. Çünki həmişə biz bu efirdən çıxanda elə bir vaxta gəlib düşür ki, nahar vaxtına düşürdü. Nahar vaxtı ikiyə qalmış, ikidə qutarırdı, biraz ötürürdüm bir saat, qalırdı neytral vaxta, yəni rejim pozulurdu. Amma bu... İndi rejimin pozulmasın, qardaş. Bax, pişonumuz orada, şirniyyatlarımız, meyvəmiz var. Nə ürəyim istəyir? Şəftəli istəyir, zəni qadın qalın. Ərik yemişsən. O biri efirə gələndə yaxşı yemək də pişirmişdi. Burada bir yaxşı povur var idi. Hətta onun da dadına baxdıq. İndi bu şirniyyat soru. Bir gün sənə xüsusi qulluq eləyir, təbii də. Orxan, nə deyirsən? Reklamlarımızın vaxtıdır. Yaxşı, gəlin reklamlarımızın vaxtıdırsa. Mən əvvəla reklamlarımızın vaxtına girməmişdən öncə bir-iki deyəcəklərim var tamaşaçılarımıza. Deməli, bilirsiniz ki, bu ayın 10-u İmumilli liderimiz Heydər Əliyevin 95 illik yubileyi bütün Respublika səviyyəli keçiriləcək, qeyd olunacaq. Paytaxtımızda, digər bölgələrimizdə biz də Dünya Televiziyası ilə Sumqayı Şəhər İcra Hakimiyyətinin birgə təşəbbüsü nəticəsində çox möhtəşəm bir proqram məhz elə ayın 10-unda, söhbət bu ayın 10-unda Dünya Televiziyasının həyətində keçiriləcək. Tamaşaçı qismində iştirak etmək istəyirsinizsə, əziz tamaşaçılarımız, Respublikamızın sayılıb seçilən nəğməli sənət insanları, o cümlədən Türkiyədən adın çəkmirəm, dəvətli bir müğənnimiz olacaq. Sadəcə olaraq, buyurun, gəlin tamaşaçı qismində həmin gününüzü məsələ bizimlə bərabər keçirdin. Təşəkkürlər. Rəna balamızın doğum günüdür. Buradan təbrik edirəm Rəna balamızı. Böyük qız olsun. Deməli, atası Asəv, babası Qaçay, nənəsi Rənanın adından. Bütün əmləri, dayları, xalaları, bibiləri, doğmalar adından mən də xüsusilə öpürəm, bağrıma basıram o gözəl şirin şəkər balamıza. Siz burada məşğul olun. Mən gedim ora. Sponsorlarımız haqqında məlumat verin, Vaqif. Siz də rahat da yanınızda deyirəm, işinizi görün. Demək, yaxşısınız uşaqlar? Yaxşı olun. Demək, danışmaq istəyirəm sizə ilk olaraq baş sponsorlarımız. Patron tumları bilirsiniz ki, əziz tamaşaçılarımız Azərbaycanımızın tər-tər bölgəsində yetişdirilir. Ekoloji cəhətdən təmiz, müasir Avropa standartlarına uyğun qablaşdırmalarla süfrənizə və süfrəmizə gəlir. Bax, uşaqlar, marketə gedəndə patron tumları alın. Patron tumları alanda, bilirsiniz, hansını alın, 4D dəniz duzunda qovrulmuş tumlarda olar. Sonra patronun Y5D, yəndən sonra deysən ki, sənə 5, ay patron. Həqiqətən, ən iri tumlar patronun Y5 paketlərindədir. Bundan əlavə patronun məktəbli kökələri var, suxarikləri var, bax, ata-ana marketə gedənə deyin alsın, gətirsin. Çipslər var, patronun təmizlənmiş tumları var. Sonra patronun çərəzləri var, yəni ləbləbləri, fındığı, fıstığı, qozu, ləbləbisi də bildiniz, duzla qovrulmuş halda. Yəni, bax, onlardan da alıb dada bilərsiniz. Amma ən gözəli 4
4D tumlarıdır ki, siz istəyirəm ki, bilirsiniz də, günə baxan tumları Y vitamini ilə zəngindir, insanın biliyini gücləndirir, görmə qabiliyyətini artırır, mədə-bağırsaq xəstəliklərinin qarşısını alır, həzmi gücləndirir. Yəni, günə baxan tumları çox faydalıdır. Buyurun, alanda patron alın, dadın və həm də hədiyələr qazanın. Yaxşı mı? Sonra danışım sizə Qarabağ cehizli aləmindən. Rəsmiyə xanım, deməli, Bərdə Tərtər yolunun üstündə, deməli, orada bir yol ayrıcı var, Poladlı kənd yol ayrıcında. Bir cehizli aləmi var ki, təsəvvür et ki, mən burada almaq istədiyim hansısa bir çırçılağı 1000 manata, 950 manata getdim, gördüm orada 500 manatdır. Yemək dəsti, çay dəsti, hamısı bir yerdə 170-200 manatdır. Deməli, mən o günləri oldum Bərdədə, yenə deyim, qoy bilsinlər, bilənlər bilirlər artıq, bir xanım özünə cehiz alırdı. Kamazı gətirib dayandırmışdı mağazanın qabağında, kamazın üstündə karopqalar ta göyə dəyirdi. Dedim, vau, görəsən, bu nə qədər ödəniş eləyəcək. Bıraxırdı, gəldim, soruşdum, nə qədər olsa yaxşıdır. Cəmi cümlətanı 1700 manat. İynədən sapa qədər hər şey alıb, bir xanıma cehizli üçün nə lazımdırsa, təsəvvür edin, toz soranından tutmuş, day nələr, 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 nələr. Ət çəkən, şirə çəkən, ütüsü, nə bilim, paltar ütüləyəni, pərdəsi, xalçası, 1700 manat sonda məbləq ödədilər ora. Buyurun, əziz xanımlarımız, Qarabağ cehizli aləminə siz də gedin. Və danışmaq istəyirəm sizə silik plasterdan, maya aboylarıdır. Bilirsiniz ki, Rusiyadan Azərbaycan bazarına gəlir. Bir paçkanın qiyməti 10 manatdan başlayır, bir paçka 4 kvadrat yarım divarı görür. Silik plasterin rəngləri, 3000-dən çox rəngi var. Baxaq. Baxın, əziz tamaşaçılarımız, hər rəngi, bax, yataq otağı, qonaq otağı, dəhliz, uşaq otağı üçün, yəni hansı rəng çalarlarında istəyirsinizsə, biz bu günləri vitrinimizi dəyişdirmişik ki, sizin üçün daha asan da olsun buradan rəngləri seçmək. Deməli, bir paçka 4 kvadrat yarım divarı görür, bunun hazırlanması da çox asandır. Biz, məsəl üçün, mən evimizi bu rəng eləmişəm, yataq otağın. Öz otağımı, bax, bundan eləmişəm, bağda. Bir də... Bir hansıdır? Hə, bir də bu rəng verəmişəm. Demək, hörmətli tamaşaçılarımız, bunlar tərkibi 99% barama ipəyinin lifidir. İçində kley də var. Sadəcə olaraq 6 litrə su ilə qarışdırırsan, o xəmiri necə yoğurursan, o şəkildə bunu yoğurursan, rahat vurursan divara, bizim studiyamızın divarları da onlandı. Kimin evi nəm çəkir, rütubətlidir, divarda çatlama var, qaralma var, divarın künçləri göyərir, ləkələnir. Bax, bilin ki, onlar kağız aboylardan istifadə etməməlidirlər, maya aboylardan istifadə etməlidirlər, şirkət mallarına 20 il zəmanət verir. Təşəkkürlər Silik Plastra. Və danışmaq istəyirəm sizə, əlbəttə, Marburg Flizlin divar kağızlarından, Almaniyadan Azərbaycan bazarına gəlir. Bakı şəhərində 5 ünvanda, Sumqayıtda bir mağazaları, o cümlədən Xırdalanda digər mağazalar var. Marburg divar kağızları Almaniyadan gəlir. Hörmətli xanımlar, bəylər, evlərini təmir etdirən hər kəsin diqqətinə çatdırmaq istəyirəm ki, bilirsiniz ki, Alman mallarını ümumiyyətcə şərh yoxdur. O səbəbdən də siz divar kağızı istəyirsinizsə, tərkibi flizilin olan, yəni cırılmayan, milyondan çox çeşidi olan, bax, Marburg divar kağızlarından almalısınız. Bir evə nə lazımdırsa, bu mağazalar şəbəkəsindədir. Buyurun, gedin, alın və şirkətdən razı qalın. Danışmaq istəyirəm sizə Enes təmizlik dünyasından. Uşaqlar, evdə divan kreslolarınızı çirkləndirmişsiniz heç. Yemək yiyəndə tökmüsünüz divanın üstünə. Tökmüsən, hə? Nə tökmüsən divanın üstünə? Çay, şirniyyat? Deməli, bax, həmin insanlar, valideynləriniz sizi danlayanda deyin ki, bəsdir, dədə 50 manata təmizləyirlər. Şirkətdən gəlir nümayəndə evin içinə, 50 manata əl dəymədən, efirdən də görürsünüz, əziz tamaşaçılarımız, xüsusi avadanlıqlarla divan kreslonu elə təmizləyirlər ki, elə bil, bu dəqiqə mebel mağazasını alıb gətmirsən, pərdələri pəncərədən açırlar, aparırlar, quru təmizləmə eləyib, 1 kilosu 6 manatdan, gətirib asırlar pəncərəvizdən, xalçaların kvadratını 2 manat 50 qəpikdən təmizləyirlər, divan kreslonu elə təmizləyirlər ki,
bayaq da söylədim, stollar, oturacaq stollar çirklənibsə, rəngi bozarıbsa, yəni xüsusi antibakterial maddələrlə yuyub təmizləyirlər. Buyurun, zəng vurun, əlaqə saxlayın və NS təmizlik dünyasından razı qalın. Azərbaycanda təmizlik şirkətləri çoxdur, amma ən sərfəlisi və ən yaxşısı NS təmizlik dünyasıdır. Danışmaq istəyirəm sizə aleksirlasyonlarından. Bax, elinizin saçı tökülür, Aturan, bilirsən. Mən bundan ona məsləhət görürəm. Deməli, saçım, bugün də istifadə eləmişəm. Daha doğrusu, dünən bazar idi, işim yox idi. Hörmətli tamaşaçılarımız, səhər tezdəndən vurdum saçıma bundan. Bir də səhər tezdəndən saçımı yudum, bugün səhər tezdən. Yastığı bulaşdım, Rəsmiyə xanım. Reklam, kimsə fikirləşər ki, mən bunu reklam eləyirəm. Amma inanın, hər şey bir yana, mən bu malın üstündə xüsusi dayanıram. Saçımdan bir tük, dənə tük. Başımı yuyanda bugün də diqqətlə baxdım ki, görüm bir tük düşdü yerə. Bir tük saçdan yerə düşmür. Mənim artıq bax buralarımdan çıxmağa başlayıb balaca-balaca tüklər. Diqqətlə baxsa tamaşaçılar görərlər. Biri 29 manatdır. Hər gün saçı yuyursuz, nəm halda, bax saçın dibinə bu qaydada yaxırsız. Gördünüz? Masaj edirsiniz saçın dibini, belə-belə. Və salam. Çünki tərkibi, deməli, sarı köklü, darçın, zəncəfil, mixəng, ondan sonra zambax, yəni, bax, bu, bunlardan ibarətdir. Tam təbii, tam orqanik. Biri 29 manatdır. Üçünü alana, biri də hədiyədir. İstəyirsiniz birini alın, istəyirsinizsə üçünü alın, biri də üstündə hədiyə gəlsin, evdə hamı işlətsin. Onsa bu dəqiqə hamının yaralı yeridir saç tökülmə. Belə, aşağıdan nömrəni görürsünüz. Zəng vura bilərsiniz. Və sizə danışmaq istəyirəm Milana Hospitaldan. 7 mərtəbədən ibarət hospitaldır. Ölkəmizin yerli həkim mütəxəssisləri ilə yanaşı, xarici ülkələrdən də həkim mütəxəssislər Milana Hospitaldadır. Bütün növ estetik, plastik əməliyyatlar, bundan əlavə Milana'da cərrahiyyə şöbəsi, diagnostik mərkəz, endoskopiya, ambulator müayinə mərkəzi, fizioterapiya və mən xatırladım ki, ən düzgün, ən doğru laborator müayinə məhz Milana Hospitaldadır. Bilirsiniz ki, onurğa xəstəliklərindən əziyyət çəkən insanlarımız, Səriyyə xanım hər həftə bizim qonağımız olur, dünən də proqramımızdaydı. Onurğa xəstəliklərindən əziyyət çəkənlər, cinsi infeksiyon xəstəliklərdən əziyyət çəkənlər. Ümumiyyətlə, Milana sonsuzluğa son deyir. 15 il, 14 il övlad üzünə həsrət qalan insanlarımıza doğru düzgün müayinə və müalicə nəticəsində övlad sahib olublar. Siz buyurun Milana Hospitala. Danışaq sizə Avisto qrupdan. İlin 4 fəslində əkilə biləcək ağaçlar, badam, qoz, alma, bu meyvə ağaçları studiyamıza gələndə görmüşdünüz nə balaca idi, belə balaca çubuqlar idi. Artıq onlar studiyada bu oyunu çıxardırlarsa, görün bunlar bağda bağçada nə hoqqadan çıxarlar, həqiqətən. 2 ildən sonra 25-30 kilo məhsul verir. Qozu qoz, alması alma, badamı badam. Yarpaqlamış vəziyyətdə əkə bilərsiniz, quruma ehtimalı sıfır. Üstündə meyvə ola-ola əkə bilərsiniz, quruma ehtimalı sıfır. Bu ağaçlar fərqli ağaçlardır. Metrə yarım hündürlüyündə olan bu ağaçlardan buyurun topdan və pərakəndə sifariş verin. Reklamlar da efirimizdə. Reklamların ardınca davam edəcək. Doğma kanaldan ayrılmayın. Yayılsın qoy hər yana, oxular nəllər. İçim çölüm, ruhum dolu məhəbbət Qovuşmuşuq biz sevgiyə nəhayət Bir bahar çiçəyi o
olsun saadet. Önçə olaq, birgə açaq, bir solaq. Möhkem tut elimden Dünya evi menzilimiz yollana Hoşbəxt olana Bu ömrü bir yastıqda qocalana Sen benimsen, ben seninem Çək möhkəm tut əlimdən Dünya evi mənzilimiz yollana Xoşbəxt olana Bu ömrü bir yastıqda qocalana Qəlblərimiz firavandır bu gecə Pis günümüz keçsin elə beləcə Məndən könlüm inciməsin zərrəcə Bir ocaqda daim mehri Möhkəm tut əlimdən Dünya evi mənzilimiz yollana Xoşbəxt olana Bu ömrü bir yastıqda qocalana Sən mənimsən, mən səninəm Çək möhkəm tut əlimdən Dünya evi mənzilimiz yollana Xoşbəxt olana Bu ömrü bir yastıqda qocalana Süper, süper. Vaqif yeni mahnıdır. Bəli, çox sağ olun. Yeni oxumuşam bunu. Haradasa bir ay olar ya olmaz. Kimindir? Bu Murad Zeynal var. Yəni gənc bəstəkar, yazar, çox istedadlı bir musiqiçidir.
Heç bir mahnıya oxşamadı hə, Rəsmi xanım. Hə, bu sırf evliliyə aid bir mahnıdır. Yox, oxşamadı heç nə ya. Sözləri də gözəldir, fikirləşir. Musiqisi də çox ürəyə yatımlı. Aranjmanı da ki, çox gözəl eləyib İlkin Valihoğlu. Çox sağ olsun. Qarmon İlkin. Bəli. Hə, bildim. Yəni, burada hamısı canlı alətlərdir. Yəni, jivoy. Möhtəşəm. Skripkalardır. Mən müğənnid olmasam, bax, indi ancaq özüm indi zövqümə görə deyim ki, tam bunun səsinə görə yazılıb ailə bil. Valla, başqa insan bunu ifa edəsə necə başqa cür alınır? Başqa cür alınır, məncə də. Bəyəndiniz uşaqlar? Bəli, bəli, bəli. İndi sizi mən bəyənmək istəyirəm. Durun, görün burada nə inirsiniz. Gəlin bura. Əlcəyi ver, görün mənə. Necə giyinirlər? Mənim bax, bu operatorlar var, ha. Nəriman. Ondan xoşum gəlmir. Xahiş edirəm ona. Bir dənə. Sonra. Məndə axı biri var, biri yox. Birini də sən də ver. Turan. İndi bunların içində, siz oturun hələ uşaqlar. Biz Turanla kim yarışdın? Bu necə giyinirlər? Ha, kömək edin. Yox. Səhv giyinmişsən, yoxsa yox. Sənki biraz balacadır bilərim, hə? Mən gedirəm bu dəqiqə Vaqifi xoşbəxt edirəm, hə? Gör, neyini sən mənə xoşbəxt edirsən? Harama vırırsan, vır. Harama vırırsan, vır. Payan, Erman. Onu xahiş edirəm, bir tər elə də, o özün yaxşı aparmır. Gəl bura, görüm. Sən mən bizimi, gözümü. Orxan. Musiqidən qorxan. Musiqimizi eşitmirik. Bircə saniyə. Bu uşaqlar görək burada nə oyun çıxardırlar. Hə, gəlin bura uşaqlar. Vaqifi dinlədik dinləməyinə. İndi uşaqları görək. Onlar nə edirlər? Təşəkkür. Niyə alqışlamırsınız? Nehrə yağı yəni. Biz belirik. Hal-hazırda efirimizdə nəyin vaxtıdır? Reklamların. Nəyin? Reklamların. Hə, onda birbaşa ayrılıq reklamlara, reklamlardan qayıdacaq, davam edəcəyik. Yenə də maraqlı söhbətimiz olacaq reklamlarda efirimizdə.
sağ olun. Bütün bağlarımızı buradan salamlar. Mehmet Bağır Bağırzadə'yə de Allah rəhmət eləsin. Siz sağ olun. Yeni aranjmanda çox gözəl alınıb sənin. Hə, yaxşı alınıb. Mən bir dəfə işlədim sənin atmağını. Aha, niyə biz başqa verilişdə olmuşduq orada? Yo, sən həm şeir demişsən mən. O verilişdə şeir demişdi. Hə, yo, maşallah oxuyursanmış. Aparıcı belə olmalıdır. Görürsən, hər şey universal. Hər şey bacarır. İçində hər şey olmalıdır. İnşallah bu balaca bağlarımızın toyları olsun. Amin inşallah. Bax belə gözəl mahnılar, nəğmələr orada səslənsin. Müəllim, indi deyirsən ki, biz bu uşaqları bura dəvət elədik. Sizin başqa belə deyək də tələbələriniz də var. İndi onlarla aranızda birinciliyi olmayacaq. İnşallah ki olmayacaq da. Dəqiq. Olmaz yəqin ki. Çünki yəni biz siz bayaqları vurğuladınız ki, ən yaxşıları yəni gəlib bura. Yəni ən yaxşılarından yenə də var. Yəni çünki bu günkü gün bizdə indi yalnız 4 nəfər dedi, yerimiz bir balaca yəqin ki hə, yeri nəzərə alıb uşaqları az gətirdik ki, yəni ki o bütün uşaqlar da inşallah ki incirməyəcəklər. Çünki daha bu bizim klubumuzun adıdır. Biz bura gəlmişik, klub şəklində gəlmişik. Seçim yəni mən edə bilmirdim. Çünki yəni o qədər... Seçimi belə deyim də, samaşaçılarımız. Daha çox mən elədim. İstərdim ki belə olsun. İndi inşallah bununla dünya qutarmır ki, növbəti verilişlərimizdə də o birisi uşaqlarla görüşərik. Rəsmiyyə xanım, uşaqlıqdan nə olmaq istəmişsiniz? Mən elə uşaqlıqdan jurnalist olmaq istəyirəm. Çünki babamın da isə oğlu var idi də, məşhur jurnalist idi. Mən o qəzetlərdə yazırdı, deyirdi. Mən də o baxırdım, elə deyirdim. O yolda tutdum. O yolda tutdum? Bəli, tutdum. Mən yəni, başqa peşədə özünüzü görməmisiniz? Başqa peşədə, valla, başqa peşədə özümü görə bilmərəm, heç fikirləşmirəm də. Məsəl üçün, aktrisa olum, müəllimə olum. Yox, onlar məni deyil. Səni deyil? Yox. Ya, istəməm sən. Sizdən geçək həkim də ola bilər, bir görünüşünüz biraz... Anam elə 40 ili metistrasıdır, inanırım səni. Tibb bacısı, 40 ili. Tibb bacısı, bəli. Özə elə savadlı bir, anam da deyənə təriflənmirəm. Yəni, həkimdən qabaq diagnozu o qoyurdu. Təsəvvür elə, yəni biz uşaqda xəstəliyində, o qızılça, nə bilim, nə qızılça. Hələ həkim gəlməmiş, dedik, bax bu xəstəlikdir. Yəni, bax belə, ona görə anamın çəkdiyi əziyyəti görüb, deyirdim, yox, ey. Paliklinika da işləyirdi də, o avtozavçət deyilən bir zavod var idi, orada həmin metpunk var idi, orada kiminsə gözünə dəmir düşürdü, nə düşürdü, biz də aparırdı iş yerinə, oturdu, baxırdı, kiminsə barmağı kəsli gəlirdi. O şimdə onları görüb, mən qorxmuyorum, mən həkim olmaq. Həkim olmaq, bax, sən uşaqlıqda nə olmaq istəyəm, əgər müğənnə olmasaydın? Ne iş orası ki, mən uşaqlıqda, laq balaca vaxtımda, baxça vaxtlarından, o da hint filmləri modda idi, bilirsiniz də. Balaca vaxtlardan oxuyursan. Sizə danışam, 83 il, 82, 84 bu vaxtlar. O da hint filmləri modu idi də, bilirsiniz də, dəbdə idi. Kinoteatrlarda bir həftə qabaqçıdan biletlər satılırdı. Mənə də apardılar. O vaxtda mən hint filmlərinə baxıb, gəlib evdə əzbər oxuyurdum kinonun musiqilərini. İnan deyirəm mən. Yəni, o vaxtda mən bu sənətə o qədər məhəbbətim... Oldu ki, mən böyüyəndə, gələcəkdə müğənnə olacağım. Şükür Allaha, Allah Taala arzularımı yerinə yetirdi. Deyirdim ki, o vaxt elə Şəkidə yaşayırdım, deyirdim, mən Bakıda gəlib oxuyacağım. Konservatoriya bitirəcəm, şükür Allaha, Allah Taala mənə yol açdı. Çox böyük səhnələrdə oxudum. Arzuma çatdın da belə deyək. Bəli, yəni ki, arzuma çatdım, şükür Allaha. Yəni, sırf peşəm üzrə oxuyuram. Vəssalam. Yəni, insan məqsəd qoyur da qabağına da. Bax, o məqsədə doğru gedirsənsə, çatacaqsan arzu. Bax, uşaqlara da aiddir. İndi bir mikrofonu görün, bunlar gələcəkdə rəsmiyyət üzrə. Davam edə rəsmiyyəsən. Yəni, bunlar da məqsəd qoysalar ki, mən Pərviz Abdullayev kimi çempion olacam. Məsələn, Eduard kimi, Eduard Məmmədov kimi. Yəni, ay, sağ, başqa idmançılarımız da var da, fəxirlərimiz də. Yəni, onlar kimi mən çempion olacam, qoyacaqsa qarşı, siz o məqsədinizə çatacaqsınız. Bax, mən bunu sizə tam əminliklə deyirəm. Tamam. İnşallah. Yəni ki, biz istəyirik ki, sizlə gələcəkdə fəxr edək, sizi görək, deyək ki, biz bunlarla bir studiyada oturmuşuq. Bəli, bunlar bizlə bir proqram paylaşıblar. Təsəvvür edirsiniz, mən sizlə fəxr edəcəm. Xətirmə zadıma dəyən olanı sizə zəmin vuracaq, gəlin köməyəmə. Böyəndə nə olasın, Turan? Və idmanı bildik, amma belə əslində ürəyindən nə keçirir və hansı sahədə özüvü görürsən? Məsələn, atan kimi diş həkimi ola bilərsən?
Ola bilər, amma. Yenə bax düzün deyən, həvəsin var yoxsa yoxdur? Var, həvəsim var, hər şey var. İdmana da həvəsim var, həkimliyə də həvəsim var. Var da deməli həkimliyə, hə? Yəni içində tutmuşsan ki, gələcəkdə bu həvəsimi də dilə gətirim ki, həkim olmaq istəyirəm, stomatoloq olmaq istəyirəm, diş həkimi, düzdür? Bəli. Mən onu hiss elədim səndən. Sən həm həkim olasan, həm də bu məsələn atan da bildiyimə görə yaxşı rəqqas olub. Nə olsun həkimdir. Bir hansı növüdür rəqsin, amma qəşəng oynayan olub. Görsən indi həkimdir. Özü işin bilən həkimdir. Elə belə o əldə qarmı həkimlərdən deyil. Hə, sən nə olasan? Sən üzə baxım deyim də sən nə olasan? Mənə bax. Mənə bax. Sən polis olmaq istəyirsən? Bəli, istəyirəm. Polis olmaq istəyirəm, bəli. Sonra? Sonra, nə bilim, idmanda bəlkə Allahın izni ilə Eduard Məmmədov kimi, Zabit Səmədov kimi, Pərviz Abdullayev kimi dünya çempionu oldum. Hı-hı. Amma belə polis də olmaq istəyirsən? Bəli, polis olmaq istəyirəm. Nehrəyə, sən nə olmaq istəyirsən? Yəni, nəçə olmaq istəyirsən, kim olmaq istəyirsən? Mən idmançı. İdmançı? Ondan başqa üçün. Ondan başqa üçün, hə? Sən hansı bölgədənsən? Masallı. Masallı, hə, sən bizim Nərmanın yerlisisən. Dayın oğlu da həm də. Bim oğlu. O, doşan onun birbisi oğlu, sən dayın oğlu da. Hə, lap yaxşı. Deyirlər ki, bu cüb pulu var, bu qırmızı şortikdə olan. Deyirlər, bu 39 qızdırma ilə füqan eləyib. Düz deyirlər. Hə. Gəl bura yaxın gəz. Deyirsən, sən indi qızdırman var. Xəstəsən? Xeyr. Biraz elə bir istəsən. Yox, mən. Sən baxım. Valla, sən bu uşaqlardan istəsən. Bak, kürəyin də istədir. Birdən həyəcandan qızdırma gələr sənə. Yox? Yox. Həyəcanın yoxdur. Yox. Sən deyəsən, bu qədən olasın. Xeyr. Niyə? Səsin yoxdur. Xeyr. Deməli, hansının anası zəhəm vurmuşdu efirimizə? Orxan. Kimi? Ha, deməli, bu uşaqlarla bir yerdə Nilçat adında bir uşaq var sizin klubda. Onun anası zəng eləyib. Onun anası zəng eləyib. Bilirsiniz nə deyib? Bilmirsiniz? Deyərəm sonra. Deyib, məndən salam deyin o uşaqlara. Hə, sən nə olacaqsan böyüyəndə? Allahın izni ilə müəllim və müəllimçiyə qoyar. Müəllim olmaq istəyirsən? Bə. Nə müəllimi? Əmək təlimi? Xeyr, kimboks. Kimboks müəllimi? Bə. A, orta məktəbdə də müəllim kimi belə də ki, özünü sınaya bilərsən də. Məsələn, görürsən, bugün bax, Vaqif uşaqlıqdan qabağına belə deyək, məqsəd qoyub ki, mən ifaçı olacağım. Bu günləri Azərbaycanda Vaqiflə yaşıt nə qədər oxuyanlar var. Amma Vaqif Şıxəliyev deyəndə gözümüzün önünə peşəkar bir ifaçı gəlir. Yəni, yaxşı oxuyan ifaçı, sənətinə hürmət eləyən bir ifaçı gəlir. Bax, mən də istəyirəm, siz deyilə sənətimizi bilən, sənətimizə hürmət eləyən idmançılar olasınız, sən həkim olasan, sən hüquq mühafizə orqanlarında çalışasan, bu müəllim olmaq istəyir orta məktəbdə, həm belə öz peşəsi üzrə işləmək istəyir. Bir dənə Nehrə yaq deyir ki, mən yox, ölsəm də qalsam da qalacam, ancaq müəllim olacam. Yox, bu idmançı olacam. Demək ki, reklamların vaxtıdır. Biz birbaşa ayrılacaq, amma uşaqlar, sizlə oturduğuma görə deyirəm ki, əvvəla, zəhmət olmasa, Turan, o lasiyonu gətir mənə. Deməli, evdə kimin divanın kreslosu çirklənib? Bax, evdə, hə, Turan, onu gətir. Sağ ol. Demək, evdə divan kreslovuz çirklənibsə, əziz tamaşaçılarımız, bax, bu uşaqlar da yeyirlər, meyvə də yedilər, əlləri dəydi, şokolad da yediz dəydi. Olub, kimdə olub ən çox? Sən də nə tikmirsən divanın üstünə? Əlinə sürüşür, çay tökülür. Əlinə sürüşür. Bəs sən divanda oturanda qoy sürüşsün. Bax, onda sən zəng edirsən 051-657-3131 nömrəsinə. Deyirsən ki, xanım, bizim evimizdə divanımızın üstünə əlimdən sürüşüb çay tökülür. Gəlirlər 15 dəqiqənin içində divanımızı yerdən tərpətmədən elə təmizləyirlər ki, elə bir bu dəqiqə mebel mağazasından atan alıb gətirib qoyub evə. Bildin? Yəni, nə istəyirsiniz, tökün dağıdın divanın üstünə. Divan yaranıb ki, üstünə töküb dağıdasan, yesən, içəsən. Divanı şəkil çəkdirmək üçün qoymayıblar ki evə. Xalçadır, bulaşdırdınız, narahat olun, 2 manat 50 qəpiyə yuyurlar.
Pərdədir, 6 manata kilosu. İnsanlıq dünyasına təşəkkürlər və eliksir losyonları, saçı tökülənlər, saçında keçəlləşmə olanlar, saçı qırılanlar, onlar tərkibi tam orqanik təbii olan eliksir losyonlarından istifadə edəsinlər. İnanın, Nüşabə xanım Ələsgərli 20 dənəsini sifariş verdi mənə. Bir dənəsini ona hədiyyə eləmişdim. Deyir Samir, bu nədir belə, bu möcüzədir. Möcüzəni mən özümlə gördüm də belə baxanda. İki dəfə vurmuşam, ikisində də diqqətlə gözümü zilləmişəm. Unvalinikə görüm, saçımdan saç necə dökülür. Bir dənə rəsmi xanım tökülmür. Tərkibi bilirsiniz, müxəyyət, darçın, yəni Türkiyənin, zəncəfir, belə tam təbiidir. Vurursan saçıma, qalır saçında bir gün. Quruyur, yəni hara istəyirsən get, gəl, gözəllə qoxusu var. 29 manatdır biri, zəng vurun, istifadə edin. Reklamlara ayrılırıq, reklamlara ayrılmamışdan öncə xatırlatmaq istəyirəm proqramımızın baş sponsorları. Patron Günəbaxan Tumları, Qarabağ Cehizlik, Sirk Plaster. Sponsorlarımız əlbəttə ki, Marbuk, Divar Kağızları, Avesto Group, Milana Hospital, Eliksir Losyonları, İnes Təmizlik Dünyası. Bizimlə bərabər addımlayırlar. Yeni sponsorlarımız da inşallah gəlir gələn həftədən. Proqramımıza reklam yerləşdirmək istəyirsinizsə 055 ilə 269 31 39 nömrəsinə zəng vurun. 055 269 31 39. Reklamlar da reklamlardan sonra davam edəcək. Bizdən ayrılmayın. Təşəkkürlər Orxan. Bir sözlə, əziz tamaşaçılarımız, övladlarınız elə kiçik yaşlarından hansı peşəyə maraq göstərirlərsə, məncə o peşəyə də istiqamətləndirməlisiniz. Çünki gələcəkdə bir çox sağ ol eşidin ki, çox sağ ol ki, məni istədiyim peşəyə yönləndirə bildin. Yoxsa mən həkim olmaq istəyirəm, məcburiyyət qarşısında, yoxsa müğənni olmalısan. Və yaxud jurnalist olmaq istəyirəm, yoxsa nə bilim, rəssam olmalısan. Onlara aidiyyata dəxil olmayan bir peşəyə yönləndirmək çox yanlış bir məsələdir. Rəsmi xanım, sizə təşəkkür edirəm. Yormadım sizi, yorulmadınız. Sənə təşəkkür edirəm. Yeni yolunuzu gözləyəcəm. Bu məsələnin təşəbbüskarı, mən Eldəniz doktora xüsusi təşəkkürümü bildirəm. Çünki illərdən bəri tanıdığım, həkim kimi yox, bir dost kimi tanıdığım insandır. Və elə insanlar var ki, onları heç vaxt itirmək istəmirsən. Çünki yaxşı mənada istəyirsən ki, həmişə yanında onlar olsunlar. Yaxşı insanı kim istəyir itirsin? Pis hamımız istəyirik ki, elə itirək ki, bir də onları görməyək. Yəni, bu səndə dirədir, səndə də, məndə də, hamımızda. Yaxşıların əsasıdır, qədrin bilək. Təşəkkür edirəm sənə. İnşallah yenə biz görüşəcək, düşünürəm. Mənim üçün maraqlı oldu. Vaqif sənə. Çox sağ ol, Samir, sağ ol. Dəvət eləmişsən, qardaş. Təşəkkür edirəm. Həmişə mən sevə-sevə gəlirəm bu verilişə. Çox gözəl, baxımlı. Çox sağ ol. Gözəl bir veriliş. Sağ ol. Təşəkkür edirəm hamınıza. Yekunlaşırıq əziz tamaşaçılarımız. Geyimimə görə Zozana təşəkkür edirəm. Saç düzümümə görə Art Studiyada çalışan Miriyə təşəkkür edirəm. Uşaqlar, bir alqış gəlsin. Çox zəifdir. Bir alqış da gəlsin. Hə, onu da belə eləyək. Yekunlaşırıq. Sabahları da burada səsli küylü, haylı haraylı bir günümüz olacaq. Sonda Vaqif Şıxəliyevdən bir ifamızı da mən tamaşaçılarımızın diqqətinə çatdırmağı yaddan çıxartmıram. Vaqif, buyur, sabah qədər. Siz də çay için, şirniyyat yiyin, meyvə yiyin. Baxır Samsun üzrə yemirsiniz heç.
gözleri ceylan oldum o kara gözlere heyran ey nazlı melek gözleri ceylan oldum o kara gözlere heyran öldürdü beni hasreti hicran ey nazlı melek gözleri ceylan oldum o kara gözlere heyran ey nazlı melek gözleri ceylan oldum o kara gözlere heyran Eşkim sənə əsir olub bilirsən özüm Bir yollarıma nur çilə qoyulsun yüzüm Mən bu ayrılığa gülüm necə dözüm Mən bu ayrılığa gülüm necə dözüm Yar bu qəlbimə mən həm də bir şirin sözüm Yar bu qəlbimə mən həm də bir şirin sözüm Ey nazlı mələk gözləri ceylan Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceylan Oldum o qara gözlərə heyran Ceylan oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceylan oldum o qara gözlərə heyran öldürdü məni həsrəti hicran Ey nazlı mələk gözləri ceylan oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceylan oldum o qara gözlərə heyran Eşkim sənə əsir olub bilirsən özüm Bir yollarıma nur çilə qoyulsun yüzüm Mən bu ayrılığa gülüm necə dözüm Mən bu ayrılığa gülüm necə dözüm Yar bu qəlbimə mən həm də bir şirin sözüm Yar bu qəlbimə mən həm də bir şirin sözüm Ey nazlı mələk gözləri ceylan Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceylan Oldum o qara gözlərə heyran Ceylan oldum